kamandanın icazəsi olmadan, ona deyilmədən, onun imzası olmadan, onun göstərişi olmadan maliyyəçilər heç bir şey edə bilməzlər. Əgər həbslərə maliyyə idarələrindən başlayıblarsa, bu ən yuxarılara qədər gedəcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hərbi jurnalist Səxavət Məmməd deyib. Jurnalist maliyyə işçilərinin komandanlığın razılığı olmadan heç bir addım ata bilmədiklərini bildirib. Bu məsələ o qədər ciddidir ki, Müdafiə Nazirinə qədər gedəcək deyə Səxavət Məmməd əlavə edib. Piramida onu göstərir ki, əgər aşağıdan başlayıblarsa, sırf maliyyə idarələrindən başlayıblarsa, bu ən yuxarıya qədər gedəcək. Çünki bu elə bir məsələdir ki, təkrar edirəm, bayaqlarda dedim, inanırım siz ki, yəni orduda çox ciddi vəzifəsi olmuş şəxslər belə deyirlər ki, yəni komandirin, yəni komandanın icazəsi olmadan, ona deyilmədən, onun imzası olmadan, onun göstərişi olmadan maliyyəçilər heç bir şey edə bilməzlər. Və məsəl üçün, hərbi hissələrdə yeyintilər var. Nə olur? Zabitlərin maaşından tutulmalar olurdu. Zamanında, bilirsiniz, əskərlərə ümumiyyətlə maaş verilmirdi. Yəni, biz belə dönəmlərdə keçib gəlmişik əslində. İndi vəziyyət bir qədər fərqlidir. İndi daha məsələni fərqli yöndə, yəni özləri nəsə əskərin maaşını tuta bilmirlər, çünki indiki dönəmdə artıq sosial şəbəkələr var, insanlar biraz fərqli düşünməyə başlayıblar, ən azından internet özü yazmasa da kimlərsə deyə bilirlər deyə buna gedə bilmirlər. Amma onlardan da tutmaları varmı? Bəli, var. Bu məsələ, yəni çox ciddi generallara qədər, hətta Müdafiə Nazirinə qədər gediləcək bir məsələdir. Ümumiyyətlə, mən bu məsələ belə bir hadisələrdə mənim bir prinsipim var. Yəni, əgər bir yerdə, əgər bir idarədə hansısa bir problem varsa, çox ciddi problem varsa, istər yeyinti olsun, istər nə olsun, mən həmişə birinci mən maraqlandırıb. Yəni, mən əgər idarəti düzgün idarə eləsəydi və yaxud da ki, onun orada bir xüsusi bir maraq olmasaydı, bu qədər problemlər çıxmazdı. Və mənim şəxsi fikrimi bilmək istəyirsinizsə, bu birbaşa Zakirə Sonova qədər gedməlidir. Və bu məsələ, mən düşünürəm ki, bilmirəm, yəni buna siyasi hakimiyyət qərar verir, amma mən bilmirəm, yəni ola bilsin ki, bu məsələyə görə hətta Zakirə Sonova istifaya da göndərə bilərlər. İnanmıram öz istifa versin, amma yəni ən azından vəzifədən azad eləyə də bilərlər. Yəni açığı başqa bir şey düşünmürəm. Yəni əgər budursa, maddi texniki təminat idarəsi var. Yəni bu idarə, idarənin rəhbəri var Nizam Osmanov. O qalacaq mı yerində? Və yaxud da ki, quru qoşunlarının komandanı var Ənvər Əfəndiyev. Yəni maliyyəsi milyonla pul yesin və komandanın bundan xəbəri olmasın. Yəni bu absurddur. Yəni mən düşünürəm ki, bizdəki hərbidə olan maliyyəçilər bizim bildiyimiz bu digər mühasiblər kimi gündə bir şirkətdə işləsin, hər yerdən bir pırıldaq öyrənsin, nə bilim, neynəsin, yəni əllərin altında tez saysız hesabsız MMC-lər yaratsın, o pulu ora ötürsün, bunu bura ötürsün, heç belə özünün də başa çıxmasın elədiyindən, yəni özü də iz itirsin hətta. Yəni o hərbidə olanlar bu belə deyil axı, yəni.